parçasıdır. Və bu çərçivədə dünyanın müxtəlif yerlərində bir sıra abidələr açılır. O cümlədən qardaş Türkiyəmizin demək olar ki, artıq vilayətlərinin bir çoxunda Xocalı soyqırma abidəsi var. Bu nəyə lazımdır? Bu abidələr bütün dünyaya verilən çox önəmli bir mesajdır. Bu abidələr dosta düşmana verilən bir mesajdır. Bu abidələr Türkiyədən bu günləri Kütahiyyədən, Tunçbiləkdən bütün dünyaya verilən bir mesajdır ki, Xocalı soyqırma dünyanın harasında yaşayırsa yaşasın, bütün türklərin ağrısıdır, acısıdır və Xocalı soyqırmını törədənlərin ədalət qarşısında cavab verməsinə nail olunması da bizim hamımızın birlikdə vəzifəmizdir. Və biz Xocalı soyqırmını törədənlərin ədalət qarşısında cavab verməsinə və Xocalının bütün torpaqlarımızın işğaldan azad edilməsi istiqamətində də birlikdə çalışacağıq. Bugün Türkiyə rəsmiləri Azərbaycanın nümayəndələri ilə birlikdə bu mesajı buradan verdilər. Qarabağ bizim ortaq məsələmizdir. Xocalı soyqırımı bizim ortaq məsələmizdir. Bu mesajın birlikdə dünyaya verilməsi və bu abidələr də hər gün bu verilən mesajlardır. Bu çox önəmlidir. Ona görə biz Türkiyənin digər vilayətlərində də bütün o qardaşlarımızı hər zaman çağırırıq ki, bu kimi abidələrin daha da artması vacibdir və inanırıq ki, daha da artacaq. Çox təşəkkür edirəm.